videoda verilən məlumatların müxtəlif təqdim edilmə üsullarına nəzər salacağıq və hansı üsulun daha yaxşı olduğunu və ya suallara cavab tapmaqda hansı üsulun daha əlverişli olduğunu müəyyənləşdirəcəyik. İlk nümunəyə nəzər salaq. Bir şirkətin hazırladığı 14 filmin hər birinin uzunluğu qeyd edilib. Filmlərin uzunluğu haqqında məlumat vermək üçün hər bir nöqtənin bir film olduğu nöqtə cədvəli, histogram və qutu cədvəli hazırlanıb. Aşağıdakılardan hansı medianı tapmaq üçün istifadə edilə bilər? Medianı tapmalıyıq. Gəlin variantlara nəzər salaq. Burada nöqtə cədvəli verilib. 14 filmin hər birinə uyğun nöqtə verilib. Belə ki, filmlərdən birinin uzunluğu 81 dəqiqədir. Burada qeyd edilib. Bir filmin müddəti 92 dəqiqədir, bir filmin müddəti 93, bir filmin müddəti 95 dəqiqədir. Gördüyünüz kimi, iki filmin müddəti 96 dəqiqədir və s. Məncə, bundan istifadə edərək medianı tapa bilərik. Çünki hər bir filmin müddəti məlumdur. Onların siyahısını hazırlayıb daha sonra medianı tapa bilərəm. Bir siyahı hazırlaya bilərik. Əvvəlcə 81 yaza bilərik, daha sonra 92, sonra 93, sonra 95, daha sonra 2 dəfə 96 yaza bilərik, sonra 98, sonra 100 yaza bilərik. Məncə, bunun necə olacağı artıq sizə məlumdur. Mən bütün siyahını yaza bilərəm və sonra da ortaq qiymətləri tapa bilərəm. Deməli, medianı tapmaq üçün nöqtə cədvəlindən istifadə edə bilərik. Bəs histogram? Bu histogramdır. Burada medianı tapmaq üçün ədədlərin siyahısını tapmalıyıq. Ədədlərin siyahısı hazırlanmalıdır. Burada uzunluğu 80 və 85 dəqiqə arasında olan bir ədəd film var. Ancaq filmin dəqiq müddəti məlum deyil. Bu filmin müddəti 81 dəqiqə ola bilər. Bu filmin müddəti 84 dəqiqə ola bilər. Deməli, qiyməti dəqiq bilmədiyimiz üçün filmlərin siyahısını hazırlaya və orta qiymətləri tapa bilmirik. Odur ki, bunun cavabını tapmaq üçün histogramdan istifadə edə bilmərik. İndi qutu cədvəlinə nəzər salaq. Histogram cavabını seçməyəcəm. Buradakı qutu cədvəli ilə bütün qiymətlərin siyahısını hazırlaya bilmərik, ancaq qutu cədvəli bizə medianın neçə olduğu haqda məlumat verir. Qutunun mərkəzindəki bu orta xətt bizə medianın neçə olduğunu göstərir. Əgər bu 100 olarsa, bu 99-dur. Bu 95, 96, 97, 98, 99-dur. Buradan məlum olur ki, median 99-dur. Bu medianı hazırlamağın ən asan yoludur. Qutu cədvəli variantını seçə bilərik. Histogram medianı hesablamaq üçün əlverişsiz bir üsuldur. Daha bir nümunəyə nəzər salaq. Nicatın avtomobil mağazası var. O, avtomobillərin sürət ekranını yoxladı və onların nə qədər istifadə olunduğunu qeyd etdi. Sonra o, eyni məlumatı nümayiş etmək üçün histogram və qutu cədvəli hazırladı. Hər iki diaqram aşağıda göstərilib. 200 min kilometrdən daha çox idarə edilən avtomobillərin sayını tapmaq üçün hansı cədvəl istifadə edilə bilər? 200 min kilometrdən çox sürülən neçə ədəd avtomobili var? Bu histogramı əsasən deyə bilərik ki, 200 və 250 arasında 3 avtomobil, 250-300 arasında 2 avtomobil var. Deməli, misalın şərtinə uyğun 5 avtomobil var. Onlardan üçü 200 min və 250 min kilometr. Onlardan ikisi isə 250 min və 300 min kilometr idarə olunub. Beləliklə, sualın cavabı tapıldı. 5 avtomobil 200 min kilometrdən artıq idarə edilib. Bu, cavabın tapılmasına histogram çox əlverişli oldu. Gəlin, qutu cədvəlinin əlverişsiz olduğunu təsdiqləyək. Deməli, neçə avtomobilin 200 min kilometrdən çox idarə edildiyini tapmalıyıq. Əgər qiymət 200 mindən çox olarsa, deməli, 4-cü rübü qeyd etməliyik. Ancaq sadəcə 4-cü rübə baxaraq verilən məlumatın dəqiq qiymətini tapa bilmərik. Buna görə bu sualı cavablamaq üçün əlverişli deyil. Gəlin ikinci suala baxaq. Aşağıdakılardan hansı medianın tapılmasında əlverişli hesab edilə bilər? Yəni, medianın təxminən 140 min olduğunu necə tapa bilərik? Medianı hesablamaq üçün
Bütün qiymətlərin siyahısını hazırlamalı və sonra orta ədədi tapmalıyıq. Buradakı bütün ədədlərin siyahısını hazırlaya bilməliyik. 0 və 50.000 kilometr arasında 3 qiymət var. Amma onların dəqiq qiyməti məlum deyil. 10.000, 10.000, 10.000 ola bilər. 10.000, 15.000 və 40.000 ola bilər. Dəqiq hansı qiymətlər olduğunu bilmirik. Bütün ədədləri müəyyən ardıcılıqla yazmasaq, medianı tapmaqda çətinlik çəkərik. Ortadakı ədəd təxminən bu aralıqda olacaq, amma dəqiq hansı ədəd olduğunu bilmirik. Buna görə də histogram əlverişsizdir, çünki qiymətlər ümumi qeyd edilir. Ancaq qutu cədvəli vasitəsilə medianın nəyə bərabər olduğunu tapa bilərik. Buradakı bu xətt qutunun mərkəzi mediana bərabərdir. Medianın qiymətinin 140 min kilometrə bərabər olduğunu görürük. Bu 100, 110, 120, 130-dur. 140 min kilometr mediandır. Odur ki, qutu cədvəli vasitəsilə sualın cavabını tapa bilərik.